Dövlət sərhədləri daxilini vətən anlayışına çevirən strukturdur. Vətən müxtəlif dövlət strukturlarıyla müdafiə, daxili, sosial, iqtisadi, xarici və s. istiqamətlərdə qurumlar yaradır. Dövlətin yaratdıqları nə qədər güclü struktura malik olsa, vətən o qədər var olacaq. 21-ci əsrdir. Dünya və onun bir parçası Azərbaycan müasir dövlətdir. Vətən sözlə olmur. Yaba və ayaq yalın qorunmur. 2020-ci ilin oktyabrında vətən müharibəsi ilə qazanılan qələbə güclü ordu quruculuğu, ən son texnologiyayla təchiz edilmiş texnikalara sahib Azərbaycanı müzakirə mövzusu etdi bütün dünyada. Amma bu müharibədə şəxsi heyətin şəhid və qazilərin qəhrəmanlığını xoşa gəlməz hala gətirənlər isə vətənin ordusunun, onun əsl vətənpərvər şəxsi heyətinin əslində necə güclü olmasında dövlətin rolunu unudur. Belə unutqanlıq digər qazi və şəhidlərin haqlarına hörmətsizlikdir. Bu şəhidlik qazilərin adına xələl gətirmək bir nömrəli belə hamını biabırçı bir insanlardır bunlar. Bizim əlbəttə cəmiyyətdə də qazilərə, şəhid ailələrinə, bizim əsas da bu zəfər çalmış qazilərə, bunlara biz ibrət olmalıydıq, düz deyilmi? Bunlar nə görürlər? Şükür Allah'a ki, gedib onlara qoşulanlar yoxdur. Əgər varsa da eşitsinlər, heç vaxt belə insanlara qoşulmasınlar. Yəni, şəxsi mənfəət üçün, şəxsi şey üçün belə biabırçılıqlar eləmək olar. Qazi adını, inanın ki, həqiqi döyüşmüş qazilər, həqiqi müharibə görmüş qazilər, nədəsə, hansısa məmurdansa inciyə. Amma bu qazilik ideologiyası dedicək, şəhidlik ideologiya. Bunu ən yüksək tutmaq lazımdır. Lazımdır. Daha çox isə vacibdir. Bu, mənəvi borcudur. Amma görünür ki, qazi, əlil adına müxtəlif məsələlərə qurban verənlər bir və ya bir neçə nəfərdir. Bəzən sayları da artır. Bəs vətənə canını qurban verənlər necə? Həmin adamların, həmin anda onlar yadına düşmür? Düşsə, bu yola düşüb kiminsə əmirlərini yerinə yetirməz. Bir qrup quldur, necə deyim mən, başqa adını deyə bilmirəm. Orada mülkü əlillər var, əksəriyyəti. Orada Qarabağ qazisi də var, Qarabağ qaziləri də var. Əfsuslar olsun ki, bunların başında duran, bunları yönəldən də bunlara himayə eləyən insanlar da var. İndi yəqin ki, inşallah bu hansı qurumlar onlarla məşğul olur, hamısını ayrı eləyəcəklər, cəzalarına çatarlar. Bilirsiniz, onların da təsiri var. Onlar görürlər ki, yüngül əldə edə bilirlər bəzi şeyləri. Bizim millət Qarabağ qaziləri deyəndə hörmətlə yanaşır, düzdür bəzi şeyləri. Amma bilmir ki, o kimdir, nəçidir. Təsəvvür edin, bir qrup insan bütün sosial medyaları tutublar, zəbt eləyiblər. Sahibkarları döyürlər, yerlərini əllərindən alırlar. Dayı, nə qədər deyim sizə, Bakıda elə bir yer yoxdur, hansı daşır qaldırsanız, onlar çıxır onların altından. Yəni, bıçaqlayırlar, biri özünü yandırır. Bilmələdilər ki, qazi adından, əlil adına müxtəlif şantaj, hədə-qorxu gəlmək üçün istifadə edənlər ona verilən və ya özünün özünə verdiyi addan su istifadə edir. Hər bir dövlətin vətəndaşının tutduğu mövqədən, daşıdığı addan asılı olmayaraq, hansı məqamdasa su istifadə halı varsa, bu hüquqi məsuliyyətdir. İnzibati Xətalar Məcəlləsində irqindən, millətindən, dinindən, dilindən, etnik mənşəyindən, sosial vəziyyətindən, sosial situasiyasından, ictimai statusundan asılı olmayaraq hər kəsin qanun qarşısında bərabərliyi ifadə olunur. Hər hansı bir hədə ilə və yaxud da zorba ilə, zor tətbiq etmək ilə və s. ictimai qaydanı pozmaqla müşahidə edilən hərəkətlər qanunvericiliyimizlə də qadağandır. Vətəndaşlar üzərində əgər bu zor tətbiq etməklə müşahidə edilirsə, bu xuliqanlıq. Amma ümumi ictimai qaydanı pozma, cəmiyyət arasında səs-küy salma, şəxsləri narahat etmə xırda xuliqanlıq kimi xarakterizə edilir və İnzibati Xətalar Məcəlləsinin tələbinə uyğun olaraq 50 manatla 100 manata qədər cərimə vətəndaşın şəxsiyyəti nəzərə alınmaqla ilk dəfə törətməsi, yoxsa bir neçə dəfə artıq təkrar-təkrar törətməsi və s. nəzərə alınmaqla 15 günə qədər inzibati həbs tənbih tədbiri ilə də məsuliyyətə cəlb edilə bilər. Qazi, əlil və s. ümumiyyətlə vətəndaş nədənsə narazıdırsa, hər hansısa dövlət qurumu ilə bağlı şikayəti varsa, məhkəməyə müraciət etməlidir. Belə vasitələrlə özünə diqqəti cəlb etmək çıxış yolu deyil. Yolun digər tərəfində saxta əlilliklə bağlı məsələ də var. Bu, döyüş yolu keçmiş qazilərlə, saxta qazilər arasında ikincilərin necə mənəviyyatsız olduğunu göstərir, mənəvi dəyərlərə necə baxdığını göstərir. Onlar baxanda görmürlər ki, etdikləri həm əsl qaziyə, vətənə, onun dəyərlərinə qarşı pis münasibətdir. Rəqəmlərə baxanda, sayılarının az olmadığı da görünür.
Bu saxta əlillik o qədər kütləvi hal alıb ki, 30%-ə qədər təxminən əlillik. Bu 200 min əhali deməkdir, Azərbaycan əhalisinin 2% təxminən. Əmək qabiliyyətli əhalinin əhəmiyyətli faizi deməkdir ki, əlillik alıblar. Komissiya çağırılır, təkrar baxılır, şəxsi sübut olunur ki, onun əldə etdiyi əlillik saxtadır, o da başlayır. Dava salır yaxud özünü bir müxtəlif yolla xəstə kimi göstərməyə çalışır və nəticədə xoşa gəlməz hadisələr baş verir. O insanlar ki, saxta yolla əlli gəldə ediblər, amma dolanışıqları var, onlar bir mənalı ləğv olunmalıdır. O şəxslər ki, saxta yolla əlli gəlıblar, amma çarəsiz vəziyyətdədirlər bugün, iş tapa bilmirlər, məşğulluqlarını təmin edə bilmirlər, ailələri deyək, çətin həyat şəraitindədir. Amma qanunvericilik olaraq, tutaq ki, ünvanlı dövlət sosial yardımına, özünü məşğulluğa qoşulmağa imkan verir. Bunlarla bağlı ayrıca müvəqqəti tədbirlər görülməlidir. Bəzi insanlarımız bunu başa düşmürlər. Əgər dövlət ideologiyasına çevrilibsə, şəhidliyi qazilincə, bu, ən yüksək bir ideologiyadır. Yadızdadırsa, əvvəllər deyirdilər Azərbaycançılıq ideologiyası. Bəli, indi şəhidlik, qazilik ideologiyası. Yəni, xalq hər bir şeyi, qazilik, şəhidliyi hər bir şeydən üstün tutur. Bu, bütün xalqda bu aura, qələbə aurası, şəhidlik hazır olmalıdır, qazi olmağa hazır olmalıdır. İdeologiya bu deməkdir. Ona görə də vətən, dövlət vəhdəti güclüdür. Dövlət güclü olanda onun ordusu da, daxili xarici siyasəti də güclü olur. Gücümüzü xoşa gəlməz hallarla zəiflətməyə cəhd göstərilməməlidir. Azərbaycan və onun xalqı tarixinin zəfər və qızıl dövrlərini yaşayır.